Hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərimiz, hal-hazırda Masazır qəsəbəsindəyik. Şok marketin arxa istiqamətində əsas prospekt yoldan 100-150 metr məsafədə həyət evi təqdim edəcəm. Həyət evi 4 otaqdır. Bu da həyət evin üz görünüşüdür. Küçəsində gördüyünüz kimi asfaltdır. Yaxınlığından marşrutlar var. Xırdalana, şəhərə, Əcəm metrosuna gedən ev tam kupçalıdır. Yeri hündürdür. 4 otaqdır və ipotekaya da yararlıdır. Lazım olsa ipotekaya satmaqdan mümkündür. Bütün sayğaçları var. Evin 24 saat mühafizə kamerası da var. Çöl iç nəzarətdədir. Və indi zəngi basaq. Keçək içərdə olan şərəfi sizlərə göstərim. Və hal-hazırda gördüyünüz kimi həyətinə daxil olmuşuq. Ev tam keyfiyyətlə inşa olunub. Burada ehtiyat su çəni qoyulub. Su sayğacı var. Ev tam əşyalı satılır. Yerləşməsi çox gözəldir. Prospekt yolun arası ümumi hesabla 150 metr məsafədədir. Küçəsi asfaltdır. Kombisi var. Və keçim evin içində olan şəraiti göstərəcəm. İstəyirəm buradan bu hissədən maşın girə biləcək hissəsini göstərir. Maşın bu hissəyə rahat şəkildə bir ədəd maşın keçə bilir. Və o hissədə də oturub durmağa yer qalır. Və keçək evin içində. Və daxil olmuşuq evin dəhli hissəsindəyik. Burada mətbəxtdir, burada qonaq otağıdır. Videonun əvvəlində qeyd eləmişdim. Ev əşyalı satılır. Satılma səbəbi də ev sahibinin xaricə köçməsidir. Evin kombisi var, tam işləkdir və hal-hazırda evlər istidir. Və bu gördüyünüz əşyaların hər biri qalacaq. Pərdəsi, hamısı, yəni götürüb aparacaq bir şey qalmır. Çünki xaricə köçür. Qiymət videonun sonunda deyiləcək. Yəni ipotekaya yararlı evdir, tam qupçalı bir evdir. Burada birinci mərtəbə özünün ayrıca hamam otağı var. Tam işləkdir. Eynisi də böyük həcmdə olanı yuxarıda ikinci mərtəbədədir. Burada bizim mətbəx hissədir. Mətbəx mebeldir. Tam səliqəli, keyfiyyətli mebeldir. Evin qazı, suyu, işıq, hər bir şeyi var. Və evin mətbəx olan pəncərəsi də digər yola baxır. Evin bağlı pəncərəsi yoxdur. Evin interneti, telefonu, hər bir şeyi var. Və bu gördüyünüz əşya, paltar yandı, soyduğunuz hamısı qalır. Və qalxıram ikinci mərtəbə olan yataq otaqlarını sizlərə göstərəcəm. Daxil olmuşuq, qalxmışıq daha doğrusu ikinci mərtəbəyə. Və burada telefonu falan hamısı var. Gördüyünüz kimi otaq qapıları dəhlizədir. İlk olaraq burada hamam otağını göstərim sizlərə. İkinci mərtəbə hamam otağıdır. Qiyməti də bazara uyğun qiymətə təklif olunur. Tam əşyalı. Yəni əşyanın qalmağı mütləqdir. Çünki bunlar xaricə köçür deyə ev sahibi. Heç cür çıxası deyil. Yəni, aparmağa yerləri yoxdur. Bu evi alıb hətta dərhal kirayə vermək də mümkündür. O, 2x2-də deyərdim. Rahat şəkildə kirayə vermək də mümkündür. Bu da evin böyük yataq otağıdır. Döşəmə taxtapoldur. Birinci mərtəbə taxtapoldur. Böyük yataq otağın özünün ayrıca 2 ədəd pəncərəsi var. Tam səliqəli. Evdə deyərdim ki, təmirat heç bir iş yoxdur. Yaşayış olsa da heç bir iş yoxdur. Yəni, çox səliqəli baxılmış bir evdir. Və bu da mənzilin, bu həyət evinin sonuncu yataq otağıdır. Evin ümumi kvadratı altı üstü 110 kvadrata yaxındır. Qiyməti də, ilkin qiyməti 72 min manatdır. Alıcıya yerində baxandan sonra bir qədər endirim olacaq və naxt satılır. Sənədlərimiz də kupçadır. Sonra da izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.